Xoş gördük siz hörmətli CBC Sport tamaşaçıları. Futbol üzrə 2020-2021-ci illər mövsümü Azərbaycan Kubokunda ilk finalçını müəyyənləşdirəcək. Heyətlərlə tanış olaq vaxt itirmədən Qarabağ komandası qapıda 1 ömrə Şahruddin Məhəmməd Əliyev, 5 Maksim Medvedev kapitan, 2 Qara Qarayev, 55 Bədavi Hüseynov, 9 Jaime Romero, 7 Kvabena Ovusu, 8 Uroš Matic, 81 Kevin Medina, 18 İsmail İbrahimli, 44 Elvin Cəfər Quliyev, 27 Toral Bayramov, baş məşqçi Qurban Qurbanov. Sumqayıt komandası niyyəti qapıda 13 ömrə Aydın Bayramovdur, 3 Furqan Hüseynov kapitan, 14 Elvin Bədalov, 6 Vüqar Mustafayev, 10 Rəhim Sadıxov, 7 Tellur Mütəllimov, 21 Cabir Əmirli. Hakimlər briqadasında sizə təqdim edirəm tamaşaçılar, görüşün baş hakimi Əliyar Ağayevdir və təbii ki günəş şüaları onun görüntü ilə bağlı müəyyən problemlər yarada bilərmi indi bunu? Qarabağ hücumda İsmail İbrahimli irəliyir, baxır, kimi ötürəcək, qapıya zərb endirmək qərarına gəldi. Qayda pozuntusu yoxdur, deyir Əliyar Ağayev. Qarabağ hücumda, Qara Qarayev irəliyir. Qaradan ötürmə, Jaime Romero'ya, amma onu qabaqladılar. Rəhim Sadıxov keçdi İsmail İbrahimli, Rəhim irəliyir, Sumqayıtın hücumu, Əli Qurbani istiqamətində, Əli Qurbani və Medina mübarizəsi. Xüsusilə olduğumuz zonadan Sumqayıt müdafiəçilərinin indi bu hücumu izləyib ki, tamamlayacaq, oyundan kənar vəziyyət var. Elvin Cəfər Quliyev oyundan kənar vəziyyət. Qaradan cərmə meydançasına ötürmə. Maksim qayda pozulmayıb, qapıya zərbə. Top qapıdan aralı keçir Elvin Cəfər Quliyev. Jaime Romero, Jaime, Toral, ondan ötürmə, Jaime istiqamətində qapıya zərbə. Yenə olmadı. Top ikisi Qarabağdan. Vüqar Mustafayev, Əli Qurbani. Əli Qurbanidən ötürmə, Rəhim Sadıxova. Rəhim yoxsa Şahruddin oyundan kənar vəziyyət. Vurğun Hüseynov. Vurğundan Rəhim Sadıxova. Rəhim Taylorla oynadı. Taylordan Əli Qurbani istiqamətinə. Əli Qurbani və Şahruddin. Daha yaxşı ötürmə etsəydi. Ara ötürməsi Ovusuya. Ovusu topu qapının üstündən vurur. Kimi ötürəcək ona baxır. İndi ötürmə etdi. Cəfər Quliyev. Cəfər Quliyev kimə baxır? Toral Bayramov. Əllə oyun deyir. Qarabağ amma Əliyar Ağayev küncdən zərbə göstərir. Matic. Matic iki rəqibi keçdi amma Tellur topu ondan alır. Vüqar Mustafayev səhv ötürmə. Matic. Matic qapıya zərbə. Aydın Bayramov. Nəhayət ki, görüşdə bir real qol vəziyyəti gördük. Cəfər Quliyev qapıya baxır, zərbə indirdi. Top rəqib oyunçuya dəyərə meydandan çıxır. Küncdən zərbə. Vaxt itkisini də bir qədər sığortaladı və Əliyar Ağayev birinci hissənin başa çatdığını bildirir. Qol olacaq ya yox. 13-14 dəqiqəlik fasilə ayrılıq. Baş məşqçi Qurban Qurbanov Sumqayıtda. Aydın Bayramov, Vurğun Hüseynov, Elvin Bədalov, Vüqar Mustafayev, Rəhim Sadıxov, Tellur Mütəllimov, Cabir Əmirli, Cəmaləddin Xocaniyazov, eyni zamanda Zubir, yəni bu futbolçuların belə davam edəcəksə meydana daxil olacağını ehtimal etmək olar. Sumqayıtda deyəcəm, elə bu hücumu izləyək, Ovusu! Qapıcı Aydın Bayramov. Ötürmə, qapı qarşısına. Başla zərbə, top qapı xəttindən çıxdı. Daha bir zərbə. Qarabağın bəxti gətirir, amma hücum davam edir elə ki. Künc zərbəsi. Höcətin zərbəsi idi. İsmail İbrahimli topu boş qapıdan çıxardı. Meydanda olan futbolçulardan Xəyal, Əli və Vüqar. Onların əvvəldən sarı vərəqələr var. Əli Qurbani təpətəyə gedir. Əli Qurbani tələsdi, tələsdi, tələsdi. İşarəsi gəldi. Bir daha baxaq. Fikir verin episodun təkrarına. Hər şey necə baş verdi. Oyundan kənar vəziyyətlər halda deyildi və ayağında ağrı hiss etdi. Yəni, əzələsi bu nahiyyəsindəki, bax, ağrı səbəbindən elə uzaqdan zərb endirmək qərarına gəldi. Top ayağından çıxdıqdan sonra Əli Qurbani gördüyümüz kimi yerə uzandı və artıq tibbi personaldan. Mahir Əmrəli. Mahir irəliyir, Mahir keçdi, Mahir və top rəqib oyunçuya dəyərək meydandan çıxır. Cinaha ötürmə, Tellur, Sumqayıt hücum axtarışında. Ötürmə, oyundan kənar vəziyyət yoxdur, amma Şahruddin çox zamanında irəli çıxdı.
Ünvansız ötürməz o birdən. Bədəlov. Qarabağ top ələ keçirdi. Andrade ondan ötürmə Mahirə. Mahir Aydın Bayramov müdaxiləsi var. Out yerinə yetiriləcək. Sumqayıt futbolçuları tərəfindən. Bədəlov. Tələsmir out yerinə yetirməyə. Bir daha izləyək az əvvəlki episodun təkrarını. Və burada Maksim Medvedev. Jaime Romero. Jaime Mahir. Mahir. Və hakim deyir ki, qayda pozuntusu var. Ayağa qalxır. Episodun təkrarını bir daha izləyək. Bax, bu Mahir Əmrəli. Bax, burada Elvin Bədəlovu uzaqlaşdırdı topdan, amma Mahir ötürmə Zubirə. Zubir. Zubir. Qapıya zərbə. Yumşaq alındı. Elvin Məmmədov Sumqayıt hücumda. Elvindən geriyə. Xaçayev. Qapıya zərbə. Dəqiq deyil. Yekunlaşır. Əliyar Ağayev saatına baxır. Və əsas vaxt bitdi. 0-0 və beləcə əlavə vaxt olacaq. Meydanda Sumqayıt futbolçularının içərisində ən çox səsi gələn qapıcı Aydın Bayramovdur. Daim komanda yoldaşını ruhlandırır, müəyyən göstərişlər, təlimatlar. Zubir. Mahir. Andrade zərbə. Top vurğun Hüseynova dəyib geri qayıtdı. Toral Bayramov. Süleyman Əhmədov onun qarşısında idi. Andrade. Ondan Cərim Beyincə sötürmə. Jaime Romero və Mahoyoy Maksim. Maksim Medvedevin zərbəsinin qarşısını Aydın Bayramov aldı. Komandası qoldan xilas. Hücum davam edir. Növbət ötürmə. Və bu zərbə qeyri-dəqiqdir. Maksim Medvedev qola çox yaxınlaşdı. Acı bir təbəssüm var Qurbanovun üzündə. Komandasını qoldan xilas etdi. Bir daha baxaq episodun təkrarını verin burada. Maksimin zərbəsi və Aydın Bayramov əl oynadı. Jaime ilə ötürmə nədən futbolçu. Tamamilə nəzarətsiz qalmışdı Maksim Medvedev. Adətən əlavə vaxt olduqda, əlavə vaxta getdikdə neytral azarkeşlər. İndi bu hücumu izləyək. Bu hücumu izləyək Aydın Bayramov. Zubir, hələ ki topu onda ötürmə Jaime Romero. Toral Bayramov ötürmə getdi. Toral qapı qarşısına gələn top. Höcə tak verdi. Fit verildi. Ötürmə cərmə meydançasına və top kimsəyə toxunmadan meydanı tərk edir və Əliyar Ağayev də ilk uzatma hissəsini bitirir. Hesab açılmayıb 0-0. Burada Bədavi Hüseynov bildirir ki, rəqib onun köynəyindən top çəkirdi. Süleyman Əhmədovun gördüyü rəqibin köynəyindən fikir verirsə var burada. Çəkdi, daha sonra buraxdı və daha bir 15 dəqiqə. Sumqayıt komandasında da həmçinin əsas penalti vuranı Rəhim Sadıxovdur. O da meydanda deyil. Əli Qurbani də meydanda deyil. Zubir topladı. Zubir yaxın künc. Çərçivə düşə bilmədi. Bir daha baxırıq. Toralla ötürmə Abdullah Zubirə. Zubir və Aydın Bayramovun müdaxiləsi var. Var. Aydın Bayramov. Əli ilə. Topa toxundu, bir daha izləyirik. Yox, sonra da başa çatdıra bilmədi. Üçüncü zərbəsi yerinə yetirildi deyə. Hər halda görünən budur. Fit verildi. Toral Bayramov qapıya zərbə və qapçı. Təhlükəli zərbə idi Aydın Bayramov. Bu dəfə də zərbənin qarşısındalar. Bir daha baxırıq. Az qala əks hərəkətdə düşəcəkdi burada. Aydın Bayramov amma özünü çatdı. Top canlı səddə dəymiş ya dəyməmiş. Hər halda Aydın Bayramov. Toral, Andrade. Andrade cərmə meydançasında. Andrade top meydandan çıxmayıb. Sumqayıt müdafiədən çıxmağa çalışır, amma bacarmadı. Zubir, ondan ötürmə. Qapıya zərbə dəqiq deyil. Qara Qarayev, Patrik Andrade. Mahir, uzaqdan qapıya zərbə. İkinci uzatma hissəsində Əliyar Ağayev vaxt əlavə edəcəkmi? Qarabağın hücumu artıq 120 dəqiqə tamamlandı. Qayda pozuntusudur və ardınca da hakim əlavə vaxtı da bitirir. Və beləcə
Qarabağ və Sumqayıt komandaları finalçını müəyyən etmək üçün 11 metrlik zərbələr seriyası. Və indi görək, bu 11 metrlik zərbələr seriyasında sevinən tərəf hansı komanda olacaq? Bu mövsüm ölkə kubokunun ilk finalçısı 11 metrlik zərbələr seriyasında müəyyənləşəcək. Hər ikisi də sabahlı oyunlarda. Maksim Medvedev və Aydın Bayramov. Maksim qapıya zərbə və gol! Fit verildi Cəmaləddin Xocaniyazov. Qapıya zərbə və gol! 1-1. İlk zərbələr dəqiqdir iki komandada. Toral Bayramov yaxınlaşır topa. Toral yoxsa Aydın? Toral qapıya zərbə və gol! İkinci zərbə də dəqiqdir. Və Sumqayıtda Elvin Məmmədov zərbəni yerinə yetirəcək. Elvin Məmmədov Şahrudin Məhəmmədəliyevə qarşı. Elvin qapıya zərbə və top tirə dəydi. Qeyri-dəqiq zərbə. İki zərbədən sonra Qarabağ 2-1 öndə. Elvin Məmmədovun zərbəsi qeyri-dəqiqdir. İndi Aydın Bayramov çalışmalıdır ki, ümumi durumu bərabərləşdirsin. Qara Qarayev qapıya zərbə və top qapıdan keçir. Bir daha izləyək zərbəni. Vurğun zərbə və top qapıdadır. 3-2. Şahruddin topun istiqamətini müəyyənləşdirdi, amma sol ayaqla zərbə endirəcək Haymə. Qapıya zərbə və top qapıdadır. Xəyal Nəcəfov yaxınlaşır topa. Bu topu qapıdan keçirə bilməsə, artıq sonuncu zərbə ehtiyacı qalmayacaq. Xəyal qapıya zərbə və top qapıdadır. 4-3. Patrik Andrade bu topu qapıdan keçirsə, 5 olacaq və təbii ki, artıq Sumqayıtın sonuncu zərbəsinə ehtiyac qalmayacaq. Patrik Andrade qapıya zərbə və Aydın Bayramov! Aydın Bayramov Patrik Andrade'nin qol vurmasına imkan vermədi. Bu zərbəni o zaman komandalar ilk zərbəyə, ilk səhifə qədər davam edəcəklər. Qapıya zərbə və gol! Dörd, beş zərbədən sonra hesab 4-4-dür. 11 metrlik zərbələr seriyasında. Sumqayıtda Elvin Məmmədov qeyri-dəqiq zərbə vurdu. Qarabağda Medina zərbəsinin qarşısını, Patrik Andradinin zərbəsinin qarşısını qapıçı aldı. İndi Medina qapıya zərbə və top xətti keçmişdimi? Keçmişdimi, keçməmişdi. Top xətti keçmişdimi? Yan xətt hakimi düz yaxındaydı, hər şeyi görürdü. Keçməmişdi. Keçməmişdi və bu zərbə sonuncu ola bilər. Vüqar Mustafayev. Vüqar. Qapıya zərbə və qol, Sumqayıt finalda penaltilər, 11 metrlik zərbələr seriyasında. Sumqayıt qalib gəlir, Sumqayıt finalda hörmətli tamaşaçılar. Sumqayıt istəyinə çatdı.
11 metrelik zərbələr seriyasında 5-4 hesab ilə qalib gəlir Sumqayıt və beləcə finala çıxır. Tarixində ikinci dəfə Sumqayıt Ölkə Kubokunun finalına vəsiqə əldə edir. İki dəfə imkan oldu ki, yəni son zərbə ola bilərdi. Yəni Patrik Andrade'nin zərbəsi Yayım Nərsəyə gəlməsindən və ona bütün həmkarlarıma təşəkkür edirəm sizinlə. Həm söhbət isə Pərviz Musayev idi. Özünüzə yaxşı baxın, növbəti reportajlara görüşənə dək. Sağ olun, salamat qalın.